qalalar qədim Azərbaycan torpağında mindimi, min birdimi? Özləri də ucalardan ucadır, ululardan qocadır. Hər biri dil açıb söylər olsa, kim bilir nələr deyər, nələr söylər. Mən 12-ci əsrdən ta 21-ci əsrdən yaşamışam. Bu da olur ki, bu da demək olur ki, 9 əsr yaşamışam. Yəni, daha da çox yaşayacam. Qız qalası, sən hansı pul əsrinasının üzərində təhsil edilmişsən? Mən 10 manatlıq və 5 qəpiklik pul əsrinaslarının üzərində təsvir edilmişəm. Qız qalası, sən hündürlüyün neçə, nə qədərdir? Mənim hündürlüyüm 28 metr. Qız qalası, sənin birinci mərtəbəndə niyə pilləkan olmayıb? Düşmənlər qalanın içinə girməsinlər deyə birinci mərtəbədə pilləkan olmayıb. Qız qalası, sənin adın Olmaq qalası deyil, qız qalasıdır. Belə bir əfsanə olub ki, məni bir şahzadə qızı şərəfinə tikiblər ki, mən o şahzadə qızı qoruyam. Elə o vaxtdan da mənim adım qız qalası olaraq qalır. Qız qalası, sən neçə mərtəbədən ibarətsən? Mən 8 mərtəbədən ibarətim. Qalası, sən tək qalanda sıxılmırsan ki? Mənim yanıma gələnlər gözəlliyimə heyran qalır. Mənim yanıma isə Bakıda turistlər, insanlar tez-tez gəlirlər. Heç də sıxılmıram. Qız qalası, sən nə məqsədlə tikiblər? Məni insanları müdafiə etmək məqsədi ilə tikiblər. Sən harada yerləşirsən? Mən Bakı şəhərində, Xəzər dənizinin sahilində yerləşirəm. Abidələrlə qonşusam. Mən İçəri şəhər ilə Şirvanşahlar sarayı ilə qonşuyam. Ona görə də çox xoşbəxtəm. Sənin yanına turistlər gələndə sən narahat olmursan? Xeyr, mən çox yaxşı oluram. Müsahibə üçün təşəkkür edirəm. Sizi həmişə əbədi görmək arzusu ilə sağollaşıram. Təşəkkür edirəm, mən də sizin həmişə yolunuzu gözləyəcəyəm.